Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər, əziz şagirdlər. Bu videomda sizinlə 7-ci sinif ingilis dili dərnəxəiti ikinci hissədən, yəni qapalı suallardan 4-cü bölmənin Special Occasions bölməsinin D variantını işləyəcəm. Gəlin testlərimizə keçək. Choose the correct variant. Düzgün variantı seçin. Jane enjoys going for picnics. Martin doesn't like Baxıq e, nöqtələrdən ilk hissə e, təsdiq formadır e, nöqtələrdən sonrakı hissə isə inkar formadadır demək burda nə olacaq but olmalıdır amma Jane enjoys going for picnics but Martin doesn't like it Jane pikniyə getməyi xoşlayır piknikdə pikniyə getməkdən zövq alır lakin Martin bunu xoşlamır B variantı düzgün variantdır Choose the correct interactive word. Düzgün sual sözünü seçin. Is your elder brother? He is a painter. Fikir verin. Painter e, sənət peşə adıdır. Yəni rəssam deməkdir. Və sənət peşə e, adı ilə cavab verirsə, demək onun nəçi olduğunu soruşub. Düzgün variant what olacaq. What is your elder brother? Böyük qardaşın nəçdir? O rəssamdır. Choose the correct form of the verb. Neg yol continued the Christmas tree. Continue felindən sonra gələn feillər e, ya to'lu ya da ki ingli olmalıdır. To'lu olmadığı üçün sadəcə bir dənə ingli feili var decorating. Qız e, Christmas ağacını, yəni yeni il ağacını e, bəzəməyə davam etdi. Choose the correct tense forms düzgün zaman formalarını seçin. What has into steam when it? Təbiət hadisəsini və təbiət hadisələrini ifadə edərkən indiki sadə zamandan istifadə olunur. Yəni A variantı, what has turns into steam when it boils. Su qaynayanda buxara çevrilir. To encourage cəsarətləndirmək deməkdir. Bunun mənasını tapırıq əcəsrətlənmək to continue to live yaşamağa davam etmək. Xeyr. Yanlışdır. To sing songs professionally, professional şəkildə mahnılar oxumaq. Yanlışdır. To design buildings binalar dizayn vermək. Bu da yanlışdır. To give somebody support hope, kiməsə e, dəstək vermək, ümid vermək to inkar etcəsrətlənmək sözü ilə sinonimdir. E, demək düzgün variantımız C variantı. Növbətin sualımız Choose the correct propositions. Düzgün sözləri seçin. The Japanese eat sweets. Aha. For streaks in new year. Yaponlar yeni ildə güc üçün şəkər yeyirlər. C variantı düzgün variantdır. Make up a dialogue. Dialoq qurun. Baxaq, ardıcıllıqlara. 4 ola bilməz. 3 ən çox verilib. Would you like to have a game of chess? Şahmat oynamaq istəyərdin, yəni bir tur şahmat oynamaq istəyərdin. Baxaq. I think I am bad at playing chess. Demək, öncə 3, sonra 2 gəlir. Demək, bu variantları atdıq. Sonra, so am I. Mən də. I don't play chess but I follow all interesting competitions. Də in qo'yiləcək? Çünki baxın D variantında bir axırdadır e, və axırda sual gəlirsə, birinci də sual cümləsində axırda gələ bilməz. Çünki suala bir cavab verilmiş olmalıdır. D variantı da yanlışdır. Demək düzgün variantımız C-dir. İndi gəlin yerinə qoyub oxuyaq. <coughs> Would you like to have a game of chess? Bir oyun ə, şahmat oynamaq istərdin? I think I am bad at playing chess. Mən də mən şahmatda pisəm. So am I. Mən də. I don't play chess, but I follow all interesting competitions. Mən şahmat oynamıram, amma bütün maraqlı oyunları izləyirəm. Do you go to sports events? İdmanla məşğul olursan? 4. No, I don't. Xeyr, olmuram. I'm just a sport fan. Mən sadəcə idman azərkeşiyəm. Növbəti sualımız: Which interactive sentences are correct? Hansı sual cümlələri düzgündür? When does and celebrate have past? When doesn't celebrate? Bu düzgündür. Yəni ardıcıllıq sual cümləsi deyir. Do, does, yəni ənna 3-cü şəxsin tək olduğu üçün does-la işlənib. Does sual cümləsi olduğu üçün əvvəldə gəlib. Celebrate a birthday hər şey qaydasındadır. When does Ann celebrates? Həm does var, həm də burada s var. Olmaz, yanlışdır. When did Ann celebrate her birthday? Bu da düzgündür. Keçmiş sadə zamanda did var və celebrate var. Düz gündü, hər şey qaydasındadır. When did I celebrated olmaz. Həm did, həm də id şəkilçisli fel olmaz. Demək düzgün oldu 1 və 3. Match the modal verb to each sentence. Hər cümləyə modal feili uyğunlaşdırın. This means can buy a car now but day bax bax but var butdan qabaqçı cümlə təsdiqlədir smiths in deyə maşın ala bilərlər bilirlər lakin ötən il artıq burada bilirik ki inkar olmalıdır ala və keçmiş zaman olmalıdır olacaq couldn't s variantı bax bura gəldi ila olmamalıdı aha sini bura yazırıq they couldn't buy it last year, lakin onlar keçən il onu ala bilmədilər. Nobody leave the room before the exam finishes. Nobody varsa inkarlıq ola bilməz, burada olacaq. Has də olmaq, çünki has-dan sonra to gəlməli idi. Olacaq A, A variantı. Nobody must leave the room before the exam finishes. Heç kim imtahan it may not leave the room. Ben to meet his friends so he will not come. Beləliklə o gəlməyəcək. Əgər to varsa, demək burda avtomatik olaraq has seçirik. Ben has to meet his friends so he will not come. Aha. Tom dostlarını görməlidir, çünki o gəlməyəcək. Beləliklə o gəlməyəcək ə oldu. 1 e, C variantı, 2 A, 3-də D variantı oldu. Növbəti səhifəyə keçək. 10-cu sualımız. Master two parts, 2 hissəni uyğunlaşdırın. Ebarov - şokolad, bir plitka şokolad. Edropov - water, bir damcı, damcı su, bir damla su. Epeyaov burada olacaq drums, bir cüt nağara. Növbəti variantımız, daha doğrusu növbəti tapşırığımız mətndir. Read the passage and answer the questions. Mətni oxuyun və suallara cavab verin. Boxing Day is a day of presents. Boxing Day hədiyyə günüdür, hədiyyələr günüdür. The British celebrate it after the day of Christmas on December 26. Britaniyalılar onu dekabrın 26-sı, Christmas-dan sonrakı gün qeyd edirlər, sonra qeyd edirlər. Traditional Boxing Day was a day for fox hunting. Adətən, yəni adət olaraq Boxing Day tülkü ovlamaq günü idi. On that day horse riders dressed in red and white hunted foxes. Həmin gün at sürənlər qırmızı və ağ geyinirdilər və tülkü ovlayırdılar. A number of dogs accompanied them. Bir sıra it onları, bir qrup it onların müşayiət edirdi. Later many hunters objected to kill foxes for fun. Sonralar çox ovçu tüclüləri əyləncə üçün öldürməyə etiraz etdilər. They thought it was cruel. Onlar düşündülər ki, bu qəddarlıqdır, qəddarcasıdır. In November 2004 many people voted to prohibit hunting. 2004-cü ilin noyabrında çox insan ovçuluğu qadağası üçün səs verdi. Nowadays on this day families watch sport events or play board games. Günümüzdə həmin gün insanlar, yəni dövrümüzdə, zamanımızda bu günü insanlar İdman ıı, hadisələrini izləyir və yaxud da stolüstü oyun, masaüstü oyunlar oynayırlar. Keçə indi bunun suallarına. Choose the best title for the passage mətn üçün ən yaxşı başlığı seçin. Elə buna ən yaxşı başlıq, başlıq Boxing Day olacaq. <coughs> Növbəti The word to write means uşağit fəili, yəni sözü məna verir. Hansı mənanı verir? To choose an animal heyvan seçmək, xeyr. To kill animals heyvanları öldürmək, xeyr. Not to allow to do something nə isə etməyə icazə verməmək, xeyr. To travel on a horse or a bicycle atıl və ya velosipedin üzərində səyahət etmək, bəli. To ride at sürmək, velosiped sürmək belə şeylərlə işlədilir. 3-cü <coughs> Te underline word they refers to. Altından xətt çəkilmiş dey sözü nəyə aiddir? Baxaq mətnimizdə deyir ki, e, deyən əvvəlcə cümləmizə baxaq. Bax bura. Later many hunters objected to kill foxes for fun. Sonralar çox ovçu e, tülküləri əyləncə üçün öldürməyə etiraz etdi. Onlar, yəni ovçular. Baxaq burada. Oldu. Hunters D variantı düzgün variantdır. What do they uh, what do people do nowadays on Boxing Day? Günümüzdə Boxing günündə insanlar nə edirlər? They go to the forest to find foxes. Onlar meşəyə tülkü tapmaq üçün gedirlər. Xeyr. They watch games or take part in sport events. Bəli, onlar oyunlar ə, oyunları izləyir və ya hoxda idman hadisələrində iştirak edirlər. They hunt foxes. Tülküləri e offlayerlər xeyr they dress in red and white for hunting onlar ovçuluq üçün qırmızı ağ geyinirlər xeyr bu da deyil b variantı düzgün variantdır which question has no answer in the passage hansı sualın mətində cavabı yoxdur how many foxes did hunters hunt as hunted day günə ovçular neçə tülkü ovlayırdılar Ə təbii ki, bunun cavabı yoxdur. Elə düzgün variantımız budur. Digərlərinə baxaq. When did the British celebrate Boxing Day? E, Britaniyalılar Boxing günü nə vaxt qeyd edirlər? Yazılmışdı burada 26 e, dekabrdadır. Baxın, bax burada. E, what colors did horse riders dress in? E, At sürücülər nə rəng geyinirdilər? Burada baxın, red and white verib cavabını. Eh Why did many people vote to forbid hunting? Niyə çox insan e, ovçuluğun qadağası üçün e, səs verdi? Çünki onlar düşünürdülər ki, bu qaddarcasındır. Burada da oldu. A e variantı düzgün variantdır. Bizdən istənilən variantdır. Bu da bizim 7-ci sinif ingilis dili dərsi vəsaiti. 2-ci hissənin 4-cü bölməsindən D variantı, yəni sonuncu variant idi. Növbəti videolarımızda görüşənədək özünüzə yaxşı baxın. Hələlik